Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidmətinin Yanğından İcbari Sığorta İşinə Nəzarət Şöbəsinin baş mütəxəssisi Daxili Xidmət Polkovnik Leytinantı Aras Furqanoğlu Musayev 3 iyun 2021-ci il tarixində Abşeron rayonu Xırdalan şəhəri Qurbanov küçəsi ev 38 ünvanında vətəndaşların şikayəti əsasında araşdırma aparan kütləvi informasiya vasitələrinin əməkdaşlarının xidməti vəzifələrini yerinə yetirilməsinə mane olub və onları hədələyib. Bununla da fövqəladə hallar orqanlarının nüfuzunu aşağı sala biləcək hərəkətlərə yol verib. Bu barədə Nazirliyin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, qeyd olunanları nəzərə alaraq Fövqəladə Hallar Naziri General Polkovnik Kəmalattin Heydarov 4 iyun 2021-ci il tarixində imzaladığı müvafiq əmrə əsasən Araz Musayev Fövqəladə Hallar orqanından xaric edilib. Thank you.